Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda çox asanlıqla hazırlanan ləzzətli bir tort reseptini sizinlə paylaşıram. Çox yumuşaq, yüngül bir tortdur. Çox gözəl alınıb, hazırlanması çox asan olan bir tortdur. İndi keçək tortun hazırlanmasına. Qaba 3 ədəd yumurta sındırmışam. Bura 1 çimdik duz, 1 stəkan şəkər tozu tökürəm. Mikserlə qatılaşana qədər qarışdırıram. Belə bir qarışım alındı. Alınan qarışıma yarım stəkan süd, yarım stəkan duru yağ əlavə edirəm. Bunu da mikserlə az qarışdırıram. Ələyə 2 stəkan un tökmüşəm. Bura 1 paket vanil əlavə edirəm. 1 paket qabartma tozu, 2 dolu yemək qaşığı kakao əlavə edib hamısını qarışdırıram. Un qarışımının hamısını yumurtalı qarışımın üstünə əliyirəm. Ələdikdən sonra mikserlə qarışdırırıq. Belə bir qarışım alındı. Alınan qarışımın hamısını yağlı kağıt sərdiyim formaya boşaldıram. Formanın diametri 26 cm'dir. 180 derecelik sobada 30-35 dakika pişirirəm. Krem için krem şanti götürmüşəm, 1 paket qaba boşaldıram. Üstünə 1 stəkan 200 ml soyuq süd əlavə edirəm. Mikserlə tam qatlaşıb krem halına gələnə qədər qarışdırıram. Krem artıq hazırdır. Kremə daha dadlı olması üçün doğramış olduğum şokoladları əlavə edirəm. Qarışdırıram. Siz damla şokolad da əlavə edə bilərsiniz. Yaxşı qarışdırıb qoyuram soyuducuya bir yarım saatdır. Bisküvitim bişdi, hazır oldu. Artıq sobadan çıxartmışam. Çöpünə yoxluyuruq. Ələ yapışmırsa deməli yaxşı pişib. Tez soyuması üçün qəlibdən çıxardıram. Çox yaxşı pişir bisküvitim. Qoyuruq qalır, tam soyuyur. Bisküvitim artıq tamam soyuyub. Bisküvitin üstündən belə kəsiklər edirəm. Yumru kəsdikdən sonra eyni hündürlükdə ortasında kəsirəm. Hər tərəfdən kəsirəm. Kəsirəm ki, çıxartmaq asan olsun. Kəsdikdən sonra belə bir tort götürən yardımı ilə içini oyub çıxardıram. Çox rahatlıqla da çıxartmaq olur. Hamısını eyni qaydada. İçini oyduqdan sonra çıxartdığım hissələri robotdan keçirirəm. Çıxartdığım bisküvitlərin hamısını belə robota yığıram. Hamısını robotdan keçirdib ovuntu halına gətirirəm. İçini çıxartdığım bisküvitin içərisinə doğradığım belə bananları düzürəm. Siz istənilən başqa meyvədən də, çiyələk, albaldan da istifadə edə bilərsiniz. İçərisini belə düzürəm bananla. Bananı düzdükdən sonra formanın qəlibin üstünə keçirirəm ki, çıxardanda dağılmasın. Hazırladığım krem şantrin hamısını bananın üstünə əlavə edirəm. Hər yerinə eyni yayıram. Kəsdiyim bisküvitləri belə ovuntu halına gətirdim. Hamısını tortun üstünə səpirəm. Ovuntuların hamısını səpib 2-3 saatlığa qoyuruq soyuducuya. Tortum artıq hazır oldu. Kəsək kürəyi necə alınır? Yup yumuşaq. Ləzzətli, meyvəli, yüngül, tez hazırlanan bir tortdur. Hazırlayıb yiyin. Hər kəsə öncədən nuş olsun deyirəm. Videomuzu bəyənməyi, dostlarınıza paylaşmağı və kanalımıza abunə olmağı unutmayın.